TV xəbəri izləyirsiniz. Bu gün Yelkənli İdman Federasiyası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə birgə yay məktəbinin bir gününü aprel döyüşləri şəhidlərinin övladlarına həsr edib. Əyləncəli və maarifləndirici tədbir az yaşlıların ürəyincə olub. 12 yaşım var. Mən heç qayıq haqqında eşitmişdim, sadəcə denəməmişdim. Bura gəldim, düyün atmağı öyrəndim, qayıq sürməyi öyrəndim. Nətər qayıq sürməyə və nətər onu kontrol etməyə və ipləri düyün atmağı öyrəndim. Onlar aprel döyüşlərində ölkəmizin ərazi bütövlüyü uğrunda canını fəda edən şəxslərin övladlarıdır. Özlərinin də dediyi kimi yelkənli qayıqlar barədə çox eşitsələr də ilk dəfədir bu idman növü ilə yaxından tanış olurlar. Beləcə həm əylənir, həm də maariflənirlər. Məqsədimiz bu əziz balalarımız üçün yelkənli idmanın belə deyək də aşılamaq, yelkənli idmanla bağlı həm də onları məlumatlandırmaqdan ibarətdir. Bəlkə bilmək olmaz, gələcəkdə də onların bu idman növünə sevgisini aşılaya bilərik. Onlar da bu idman növündə iştirak eləmək və bu idman növünə yazılaraq yelkənli qayıqdan istifadə etmək həvəsləri yarana bilər. Yay məktəbi iştirakçılarının hazırlığı ilə optimist və lazer sinfi üzrə beynəlxalq dərəcəli baş məşqçilər məşğuldur. Onlar az yaşlılara yelkənli qayıqlardan istifadə qaydaları, küləyin istiqamətini təyin etməyin yollarını izah edirlər. İştirakçıların açıq dənizdə təhlükəsizliyinin təmin olunmasına yelkənli qayıq üzrə yığma komandanın peşəkar qayıqçıları da yardımcı olur. Xəyali Əziz, Rüfət Əliyev, İTV Xəbər.